Şuşa istiqamətində biz hərəkət eləyəndə Daşaltı və Şuşa istiqamətində döyüşən bölmələrimizə dəstək vermək üçün idi və bunu da bildirmək istəyirəm ki, mən bunu xüsusi bildirmək istəyirəm ki, mən bir batareya olaraq, artilleriya batareyası olaraq o istiqamətdə tapşırıq icra edən ilk iri çaplı artilleriya bölməsi olmuşam. İlk və ən qarşıda olan artilleriya bölməsi olmuşam tapşırıq icra edən. Daşaltını keçmək, Şuşanı götürmək kimi bir şeydir. Daşaltının ətəyi idi. Bizim çox hörmətli cənab polkovnik Tehran Mənsumov o istiqamətdə atəş basqınına düşmüşdü, belə deyim də, şok atəşinə düşmüşdü. Düşmən hər tərəfdən atəş açırdı o istiqamətə. Abdullayev Baxşəli var, artilleriya kəşfiyyat rəisi, o da indi yaralanmışdı döyüşlərdə. O, həmin istiqamətdə atəş dəstəyinə ehtiyac olduğunu bildirdi və o istiqamətdə koordinatları verdi ki, oranı vurmaq, təmizləmək lazımdır, yoxsa xoşa gəlməz, ağır nəticələri olar da. Təbii ki, biz o düşməni orada məhv elədik, düşməni vurduq. Bizim cənab polkovnikimiz indi də şükür Allaha xidmətindədir. Elə şeylər var ki, müasir döyüşdə, yəni minamyot bateriyasından elə işlər görmək olar ki, düşmənin, mən deyərdim ki, briqadasını belə bir bateriyanın, briqadasını belə Yəni, məhv eləmək, qaçırdmağa belə qadir ola bilərsən. Orada bizim çox hörmətli generallarımızdan Hikmət Mirzəyev, cənab komanda, Abdullayev Baxşəli orada komanda gəldi ki, göstəriş verdi ki, qayalıqlar vurulmalıdır. Daşaltı qayalıqlarını görmüşsünüz yəqin ki. Həmin vaxtı da, bayaqları dediyim, bizim rəisimiz Əliyev Talih, Düşmənin snayper atışından yaralandı. Güllə təsəvvürün kaskadan deyib başına girməmişdi də, belə deyək də, yaralamışdı sadəcə. Və onu vuran snayperi düz mağaranın içinə, belə deyək, düz mağaralara. İndi də geçsiniz, daşaltıda o qayalıqlara baxsınız. Bu qayalıqlardakı yanıq izləri, belə deyim də, atdığım atəşlərin, belə deyim, qısa desəm, əl işimin nəticəsidir orada. Düşmənin orada mağaralarda yerləşən postları. Döyüşçülər, döyüş taktikasından anlaşılanlar bilir ki, o mağaralarda, o deməli, dağın ətəyində yerləşib üstdən aşağı bizim qüvvələri atəşə tutmaq nə dərəcədə bizim qüvvələr üçün ağırdır. Bir növ deyərdim ki, bizim qüvvələri iflic vəziyyətə salmışdı, hərəkətsiz vəziyyətə salmışdı. Bu da təbiidir. Qayalıqdan oturur, snayper ora atırsanız atıcı silahlar belə çatmır. Snayperlərlə, pulemyotlarla bizim bölmələri atəşə tuturdular. Və təbii ki, koordinatlar gəldi düşmənin oradan qaçmağına, düşmənin oradan məhv olmağına yəni səbəb oldu. Bəlkə də indi bu videoya baxacaqlar, bu odur deyəcəklər, o budur deyəcəklər də, yəni bu o imiş. Mən Qafarlı Yıldar Əvəzoğlu 1991-ci il mayın 27-sində Quba şəhərində anadan olmuşam. 2006-da Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olmuşam. 2009-da hərbi liseyi bitirib Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin 1-ci kursuna qəbul olmuşam. 2013-cü ildə leytinant hərbi rütbəsi alıb təlim-tədris mərkəzində bir illik kurs keçmişik TTM deyilən yer. 2014-cü ildə oranı bitirib, Füzuli istiqamətində ön xəttə yerləşən bölmələrimdən birində xidmət eləməyə başlamışam. Müzik 27 sentyabrda əks-hücum əməliyyatları başlanıldı. Təbii ki, müharibə zabit olsam da döyüş, aprel döyüşlərində də iştirak eləsəm də, yəni geniş miqyaslı döyüş ilk dəfə idi yaşayırdım bölməmlə, batareya komandiri olaraq döyüşlərə başladıq. Alxanlıdan Qaraxanbəyli istiqamətində bu istiqamətdə hücuma keçirildi. Elvar qardaşım, üzr istəyirəm, sözünüzü kəsirəm. Batareya, siz batareya komandiriydiniz. Qısaca açıqlama verin, çünki bizi xanım izləyicilərdə izləyir. Batareya nə deməkdir, sizin vəzifəniz, gördüyünüz iş nə idi? Mən 120 mm-lik minamyot bateriyasının bateriya komandiri olmuşam. Bu artilleriya bateriyasıdır.
İndi bəziləri artilleriya bateriyası deyəndə fikirləşir ki, yəqin arxada oturublar və s. və elaxır. Yəni arxada oturmaq deyildi, döyüşün belə deyim də dədə-babadan bir söz var. Müharibənin Allaha artilleriyadır. Bu reallıqdır. Artilleristlər görünməyən qəhrəmanlardır. Hər an kömək istənilən də, dəstək istənilən də artilleristlər olur və böyük məsuliyyət də onların üstündədir. Döyüşü təbii ki, artilleristlər başlayır. Artilleriya, yəni döyüşün gedişatında sənin irəliləyən o piyada qüvvələrinə, taburun tərkibində idim də, piyada qüvvələrinə dəstək verməlisən ki, bir bateriya olaraq çox böyük bir qüvvə sayılır əslində, çox təhlükəli bir qüvvə sayılır. Dəstək verməlisən ki, bizim bölmələr üçün təhlükə yaranan hər hansı bir hədəflər var. Məsəl üçün, canlı qüvvələrimiz üçün problem yaradan hədəflər var. Məsələn, düşmənin teşikası var və s. və AGS-lər var, təhlükəli hədəflər sayılan hədəflər var da. Onları vurmağı bacarmalısan ki, piyada qüvvələri irəliləyə bilsin. Min atanlarla, bəli, 120 mm-lik min atan. Çəkiləri ağırdır. Bu da bizim üçün əlavə bir ağırlıq çətinliyi yaradırdı ki, niyə görə? Özümüzlə daşımalıydıq. Deməli 400 kilograma yaxın onların çəkisi var idi. 120 mm-lik minamyotdan da aşanmaq. O qədər biz yaxın məsafədə yerləşirdik. Düşmənin atıcı silahları belə güllələri çatırdı. Bu bizim üçün əlavə çətinlik yaradırdı. Niyə görə? Çünki minamyot elədi ki, bir yerdə durmalısan, bir mövqeydə. Və oradan atəşə davam eləməlisən. Atıcı silah deyil ki, götürəsən, misal üçün, tez-tez yerini dəyişə biləsən. Yəni, o şərait sənə yaradmaz. İmkan yoxdur. Yəni, bir mövqeyini seçdin, durdun orada və sənə verilən hədəfləri də oradan vurmağa məcbursan. Yəni, mövqeyi daha ucaq, sən necə seçmirsənsə, düşmən sənə güllə atır, yəni, atıcı silahlardan atır, tankdan, topdan. Yəni, seçdiyin mövqeyi sənin üçün hər şeydir orada. Atəş! Və döyüş tapışırığının ilk günündən, ilk saatindən biz başladıq tapışırıqları icra eləməyə. Təbii ki, təxminən döyüşün başlanğıc hissələrində gün ortaya can, sentyabrın 27-sindən danışıram. Belə deyim də, çətin əraziydi, minalanmış əraziydi, bunu hamı bilir, ermənilərin həmişə fəxr elədiyi ərazilər idi. Orada bizim briqada, yəni briqadanın adını çəkmirəm, görənlər, yoldaşlar tanıyacaqlar. Mən orduda xidmət eləmişəm və son xidmət yerim həmin briqada Şuşadadır bir dəqiqə. Yəni, həmin briqada heç bir dəstək olmadan, xüsusi bir dəstək olmadan, yəni o briqada deməli Füzuli istiqamətində tapışırıq icra elədi və ilk gündə də deyərdim ki, böyük bir irəliləyişi oldu. Təbii ki, indi döyüşdür, hazırlıqlı düşmən mövqelərinə giririksə, itkilərimiz də olur, yaralılarımız da olur, düşmən də təzi göstərir. Təbii ki, o da əli silahsız durmamışdı orada, bizdə olan silahlar onlarda da var idi. Yəni, nə mənada? Atıcı silahları, minamyotları, tankları onların da var idi. Onlar da ondan istifadə edirdilər də. Yəni, onlar mərmini, gülləni havaya atmırdılar. Mənsub olduğum taburda da itkilər, yaralılar çox oldu. Artilleristlərdən də oldu. Və ona görə saat təxminən 11-12 arasında belə haradasa biz tapışırıq icra eləyəndən sonra bir müddət atışı kəsməli oldum. Sonra yuxarı komandanlıqdan mən yer dəyişmə elədim. Qaraxanbəyli istiqamətində hərəkət edən xüsusi təyinatların dəstəyinə verildim. Artıq deyərdim 28-i gecədən başladı o tapışırıq və xüsusi təyinatlarla biz başa düşürdük ki, xüsusi təyinatların işi çətindir. Təbii ki, canlı qüvvəni biz müdafiə edirik. Onun orada sursatı da bitə bilər, dəstəksiz də qala bilər. Onlara əks hücuma da keçə bilərlər böyük qüvvələ və yaxud qarşılarına gözlənilməz hədəflər çıxa bilər. Hədəf deyəndə mən bunu barədə qısa demək istəyirəm. Yəni, bəziləri bilməyəcəklər, artilleristlər nə tər vurur hədəfləri. Artilleristlər hədəfləri görmədən vurur, yəni müəyyən koordinatlarla, riyazi hesablamalarla vurur. Koordinatlar da necədir? Yəni, belə deyim də, coğrafi koordinatlardır. Coğrafi koordinatları istənilən coğrafi normal savada olan əskər belə o koordinatları məsəl üçün ərazidə xəritəyə uyğun çıxardıb kömək istəyə bilər. Yəni rabitədən çıxdı, çağırışımı bilirsə kömək istəyə bilər ki, filan istiqamətdə düşmənin filan qədər qüvvəsi var, filan koordinatda yerləşir. Dəstək istəyə bilər. Yəni onu vuran bizlərik, biz artilleristlərik onu vuran. Onu da biz özümüzə uyğun riyazi hesablamalarımız
aşamalar var, belə deyək. Yəni onun bir qanun uyğunluğu var, çətinliyi var. Mərmi lülədən atəş açmaq deyil də. Yəni lülədən çıxıb hədəfə gedib çatınca onun stresi, onun əziyyəti, çətinliyi var ki, yəni ki o gedib hədəfə çatmalıdır. Mərmi lülədə də partlaya bilər. Bu şeylər yetərincə ola bilən şeylərdir. Və eləcə də hesabatda da səhv eləmək kimi bizim bir şansımız yoxdur. Təsəvvür eləyin, küləyin istiqamətinin, küləyin əsmə sürətini belə biz atışda nəzərə almalıyıq ki, bəli, incəlikləri çoxdur. Biz onları nəzərə almalıyıq ki, yəni verilən hədəfə düşə bilsin. Bir neçə saniyə gecikmə bizim bölmələrdən kimlərinsə yaralanmağına, şəhid olmağına belə gətirib çıxarda bilər. Təhlükəli hədəfləri vururduq. Biz yəni bir, iki əsgərə görə biz atəş açmırdıq. Hansısa postu vururduq, hansısa, məsəl üçün, iri çaplı düşmənin qurğularını dəstək istənilsə, əlbəttə ki, irəliyən bölmələrin yəni istəməyindən çox şaşıldı. Bölmə ola bilər ki, istəməz. Yəni bu minvalla da Qaraxanbəyli istiqamətində bizim xüsusi təyinatlarımız tapşırıqları icra edirdi. Dayanmadan aramsız komandalar gəlirdi onlardan, yəni koordinatlar gəlirdi ki, onlara dəstək verir. Təbii ki, biz də öz dəstəyimizi verirdik. Diqqət göstərdə, yoxla iki dənə mərmi hazırla. Hazırla, cəld o. Diqqət. Aa, gəl. Baron, baron, Lazer'den iki ateş doldu. Lazer, aferin niyetine çattı. Komandir, niyetimize... Lazer, niyetine çattın Lazer. Yandırdı. Aaa! Baron, Lazer... Yandı, maşın vurdun, yandı. Vurdun komandir, maşını vurdun, yandı. Eşk olsun, eşk olsun. Bəzən dövüşün gedişatında, bilirsiniz necədir? Mən bayaqları dedim, elə bir an olur ki, rabitədə sadəcə hədəfin koordinatını qışqıra bilirlər, başqa heç nə deyə bilmirlər. O həmin ərəfədə sən hədəfin xarakterini soruşa bilməzsən. Hədəfin xarakteri də nədir? Yəni, mən həmin ərəfədə soruşa bilmərəm ki, hədəf tankdır, teşəkadır, nədir? Sadəcə koordinatı deyilir mənə. Və mən də o hədəfi dərhal vurmalıyam ki, çünki ola bilər çətin vəziyyətdə qalarlar, qəflət basqını ola bilər də, yəni hər bir vəziyyət olar. Mən o rabitədə dəqiqləşdirməyə vaxt yoxdur. Bayaqlar dedim də, hər saniyənin orada hökmü var, var, ona görə alınmır. Bir neçə gündən sonra düşmən təbii ki, bu reallıqdır ki, sən düşməni vurursansa, düşmənin hədəflərini məhv eləyirsənsə, düşmənsin, sən artıq əhəmiyyətli hədəfə çevirirsən, o da səni vuracaq. Və düşmənin minamyot bateriyaları tərəfindən atəşə tutulurdu bizim mövqeyimiz. Bu da təbiidir, normaldır. Və atışların birində döyüşün gedişatında Quliyev Xaləddin var idi, tağım komandirim yaralandı. Və bölmədə tək zabit qaldım. Buna baxmayaraq biz döyüşümüzü davam elədik. Yenə də Qaraxanbəyli istiqamətində düşmənə, yəni göz açmağa imkan vermirdi. Artıq deyərdim ki, 3-4 gündə deyərdim yorğun, çətin döyüşün, aramsız döyüşün nəticəsində bizim o rəisimiz var, Əliyev Tali. Rabitədə çıxdı əlaqəyə ki, knişkon cibindədir, qəşəng hədəfləri vurdun və Qaraxanbəyli istiqamətində alınan uğurdan, yəni həqiqətən biz də sevindik ki, bizim də əməyimiz var o Qaraxanbəyli istiqamətində. O uğurda. Və təbii ki, bundan bütün bölmə də şad oldu, bölməyə də xoş gəldi və bir şey deyim ki, həmin ərəfədə düşmənin deməli xüsusi təyinatlı bölmələri var idi, 30-40 nəfərə yaxın. Pilotsuzdan bizə komanda gəldi, koordinatlar. Təxminən 30-40 nəfərə yaxın şəxsiyyəti var idi düşmənin xüsusi təyinatlıları. Kəşfiyyat bölməsi keçidə keçmək istəyirdilər. Onların koordinatı gəldi. 3-4 hədəfə deyərdim ki, tamamilə bütün xüsusi təyinatlı qrupu məhv elədik. Oktyabrın təxminən 3-4-ü bizim Bayramov Əli əsgərim şəhid oldu. Allah cəmi şəhidlərə rəhmət eləsin. Mərmi düz onun yaxınlığına düşdü. Hansı ki, bu da artıq mən bir şey şadam ki, Qaraxanbəyli istiqamətində o əsgər o sevinci yaşadı ki, yəni bildi, eşitdi, xəbəri oldu ki, yəni Qaraxanbəyli istiqamətində uğurlu əməliyyatda bizim də payımız var. Və o əsgər haqqında danışmaq istəyirəm, o Bayramov Əli. Yaşı az idi. 20-21 yaşı var idi, əsgərliyə biraz gec gəlmişdi, yəni azdı da yaşı da. Yəni o əsgər, deyərdim ki, qısa müddətdə tanıdım mən, çox etibarlı, çox güvəncli və çox bacarıqlı əsgər idi. Bir maraqlı bir şey də orasındadır ki, o əsgər
döyüşə başlayanda demiş ki, komandir, mən şəhid olmaq istəyirəm. Yəni, çox nə qədər qəribə də səslənirsə, mən bu haqda da fikirlərimi deyəcəm, orada keçirilən hisslər və s. və ilaxır. Jurnalist yoldaşlardan bəziləri bu sualı verib üzə çıxartdılar. Şəhid olmaq istəyirəm deyəndə mən ona bildirdim ki, ay Əli, bəs biz hamımız şəhid olsaq, bu vətən üçün, bu qələbə bayrağın kim taxacaq? Kim bu qələbə sevincini verəcək bəs? Yəni, biz döyüşməliyik. Düzdür, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların qisasını sağ qalanlar aldı. Yəni, məqsədimiz ölmək, yox öldürmək. Bəli, məqsədimiz ölmək, yox öldürməkdir. Və Bayramov Əli də orada düz başının yanına düşdü minamyot və orada şəhidlik zirvəsinə ucaldı. Bacarıqlı əsgər idi. İnsan bilmir nə hiss keçirsin, bilmir kövrəlsin. Bilsiz o qədər xəbərlər, o qədər tez-tez adam eşidir ki, və bir anlıq sanki zombiləşirsən, bir necə deyim, belə elə bir hiss gəlir ki, insana əzazilləşirsən, əlinlə parçalamaq istəyən həddə çatırsan. Bəzən bəzi insanlar, məsəl üçün müharibədə olan fikirləşir ki, fəhşili kimi belə fikirləşir, amma reallıq bundadır ki, yəni mən orada uzun müddət bir yerdə, yəni qardaşdan yaxın deyərdim, niyə görə? Çünki qardaşı görmürsən, sən uzun müddət onlarla bir yerdə xidmət edirsən, bir yerdə o, belə deyim də, dərdün, sərün, hər işin bir yerdə olur və eşidirsən ki, döyüşün gedişatında məsəl üçün şəhid oldu. Biri yox, bir neçəsimiz dalbadal işləndə xəbəri artıq insanın beyni bir belə deyim də, bir iflic keçir də, sanki belə donub qalırsan, bilmirsən. Bir qisas hissi yaranır, saldırganlıq hissi yaranır. Əlindən gələn hər şey eləmək istəyirsən də, düşməni məhv eləməkdən ötürü. Və biz qərara gəldik ki, artıq biz o istiqamətdə yer dəyişmək eləyək, çünki düşmən artıq belə deyim də, gərəkli koordinatları özünə çıxarmışdı ki, bizim yəni batareyanı məhv eləməkdən ötürü. Çünki uzun müddət bizi atəşə tutdular. Vəziyyət elə idi ki, biz orada yer dəyişmə eləyə bilmirdik. Niyə? Çünki Qaraxanbəyli istiqamətində dəstəklədiyimiz xüsusi təyinatları dəstəksiz qoya bilməzdik biz. Yəni bayaqla dedim, tək qalmışdım deyənə dəstəksiz qoya bilməzdim. Yer dəyişmə eləyəndə məcbur qolları dəstəksiz qoyaq biz. Ona görə dəstəksiz qoymadıq və tapşırığımızı icra elədik. Və həmin ərəfədə rabitədə biz eşitdik ki, düşmənin aviasiyası fəaliyyətə keçib və bizim hərəkət elədiyimiz istiqamətdə düşmən aviasiyası qalxmışdı. Təbii ki, batarya komandiri kimi mən dərk edirdim bir zabit kimi ki, düşmən əgər müşahidə edibsə kolonu, bizim gələn artilleri kolonumuzu bilibsə ki, minamyot bateriyasıdır. Düşmən onu dərindən başa düşür ki, o minamyot bateriyası nə deməkdir? Yəni bir taboru, bir tabordan da böyük bir qüvvəni məhv eləyə biləcək qüvvəyə malik bir belə deyim də, bölmədir. Minamyot 120-lik minamyot bateriyası. Təbii ki, aviasiyanın qalxmağı da mənim üçün, yəni indi sözün açığı bilmirəm. Ümumiyyətlə, o istiqamətə hücum edirdilər, yoxsa bizim kolonumuza görə qalxmışdı aviyyəsi. Hər halda kolonu bir daldanacaq görünməyən əraziyə çəkdi. Komandanın işləndən sonra təbii ki, düşmənin aviyyəsiyasının hücumu da oldu. Deyərdim ki, sizə atılan mərmilər o qədər yaxına düşmüşdü ki, yəni qəlpələri bizim əraziyə tökülürdü, yəni yerləşdiyimiz yerə tökülürdü qəlpələri. Təbii ki, aviyyəsiya mərmisinin də ki, belə deyim də, atış zərbəsi kiçik deyil də, böyük bir zərbə deməkdir aviasiya. Mehdizadə Anar var idi mənim əskərim, çox cılız, arıq əskər idi. 56-55 kilogram falan çəkisi olardı belə. 120-lik minamyot bateriyasının, deməli, minamyotun da mərmilərinin yeşiyinin çəkisi 48 kilogramdır. İki yeşiyi üst-üstə qoyub, o nətər mövqeyə gətirirdisə onu, yəni bir 50-60 metr ərazidən mövqeyə gətirirdi. Bunu yəni nəzərə almaq lazımdır ki, düşmənin atəşi altında, atəş altında mövqeyə gətirirdi. Və mən ona sual verdim ki, ayanar, bir-bir daşında çatdıra bilməzsiniz belə kimi, hərəkət yavaşlayır. Mənim gözüm öyrəşmişdi əsgərlərin, məsəl üçün, bir yeşiyi kürəyinə vurub qaçıb gəlməyi. 48 kilogram, amma 96 kilogramı tək əsgərin gətirməyi, yəni indi bir dəqiqə deyilsə ki, sizinlə mən duraq o 96 kilogramı tutaq, 50-60 metr yəni düşmənin atəşi ilə aparaq, mən fikirləşmirəm ki, bacararıq. Yəni, təsəvvür edin, döyüş vaxtı onlara nətər ruh gəlirdi. Güc gəlirdi, bəli, yəni onun izahı yoxdur. Bir şey dediyim, təsəvvür edin ki, yağış yağır, səngərdəyik də, yağış yağır.
İndi mürgülədiyimiz vaxt olur da, gecə indi kim ki deyirək, növbəli şəkildə istirahat eləməyə məcbursan. İstər əsgərlərini istirahat elətdirəsən gerək, istər özün. Çünki bayaqlarda dedim, beyinlə işləyirsən. Sən hesabatda hansısa bir gördüyün, insan gördüyü hədəfi vurmaqda çətinlik çəkir. O ki, qalıb görmədiyi bir hədəfi düşünərək hesabatlarla aparsın. Sən təbii ki, beynin dincəlməlidir bu. Yəni, nə qədər olsa beyin o dincəlməyə, insan o istirahat lazımdır. Oyanırdıq, gördük ki, üstümüz yamyaşdı da, yəni yağış da yağıb, yamyaş, yəni batinkan içində, su içində külək də belə soyuq külək əsir. Deyin ki, bir üşütmə hiss eləyirdinizmi? Bir orada asqıran, öskürən, xəstələnən oldumu? Yəni bunu bir dəqiqə də indiki vaxta da mən onun bir açıqlamasını başa düşə bilmirəm açığına qalsa. Mən deyərdim ki, Allahdan bir qüvvət idi bizə gələn, o ürək, döyüşmək ruhu idi, ürək idi. Bizim Allah canını sağ eləsin, bir polkovnik leytenant Ehtiram Məmmədov, deməli, onda onun çağırışı Şahin idi. Çağırdı rabitədə Şahin Lazirəm, Lazir Şahinəm, üzr istəyirəm, Lazir yəni mənim çağırışım idi, Şahin onun çağırışı. Əlaqəyə çıxdıq, həmin vaxtı düşmənin AGS-i var idi. AGS də ki, yəni TTX-ından çox danışmaq istəmirəm, yəni silahların. AGS elə bir qurğudur ki, görünmür səngərin içindən atır bizim belə deyim də, canlı qüvvəyə yaralayır, şəhid eləyir. Və onun koordinatlarını verdi, belə deyim, göstəricilərini verdi və mən başladım atəş aparmağa, o AGS-i vurmaqdan ötürü. AGS vurulandan sonra aramızda bir belə maraqlı diyaloq getdi. Dedi ki, biz Şahin verdiyi koordinatda, yəni səhv ola bilməz də, yəni Şahin verirsə o koordinat, mən doğru dedim ki, lazerin də atdığı hədəfdən hədəf qaça bilməz də. Belə bir maraqlı bir diyaloqumuz getdi. Sizə mən bir şey deyim ki, biz düşmənə atəş açdıqca sanki vaxt keçdikcə hiss edirdim ki, elə bir ərazidə yerləşmişdi ki, artıq nə çox qabağda da gedib yer dəyişmək eləyib mövqə tutmaq olmurdu. Yanda da mövqə tutmaq olmurdu. Yəni, olduğum yerdən ancaq geriyə çəkilə bilərdim yer dəyişmək, o da belə pis sıxmasın. Yəni, özümə düzgün qəbul eləmirdim. Gəlmişəm bura, buradan dalancaq. Komanda verilərsə və yaxud yer dəyişmə olunarsa, başqa bir istiqamətə gedər isə onu da eləyə bilərəm. Sadəcə düşmən məni vurur deyə yer dəyişmə eləyib arxaya çəkilməyim, yəni bunu özümə bizə yaraşmır. Və düşmənin atış, fasiləsiz atışların nəticəsində mən sizə deyərdim ki, səhər saat 9-dan təxminən də səhər saat 9-dan düşmənin güclü artilleriya baskını oldu. Və indiyənə zən yadımdadır, 3840 metrdən düşmənin tankı bizim mövqəyə atəşə tutdu. Təsəvvürün 2 KS topu, 82-li minamiyot bateriyası, 120-li minamiyot bateriyası, 1 D30 bateriyası mənim yerləşdiyim mövqəyə atəşə tuturdu, dayanmadan. Və həmin vaxtı mən rabitənə əlaqəyə çıxdım, təbii ki, mən də bir bölüm olaraq canlıyıq, insanıq. Mən əlaqəyə çıxdım ki, ən azından D30 bateriyasını susdursunlar. Mənim ona atəş imkanlarım yox idi. Niyə görə? Çünki o D30 bateriyasının məsafəsi çox uzaqdır. Eyni zamanda atəş gücü çox qüvvətlidir minamiyot bateriyasından. Yəni, mən onu atəşə tuta bilməyəcəkdim. Yəni, bir anda təsəvvür olun, o qədər qurğuların bir bölməyə atəşə tutmağı, bu artıq bizim onlara daha böyük itki verməyimizin, daha çox onlara zərbə vurmağımızın nəticəsi idi. Çünki təbii ki, heç bir adi bir bölmə o qədər əhəmiyyətli bir hədəfə çevrilə bilməz düşmənsin ki, 2 top, 1 D30 bateriyası, 1.82, 120-li minamiyot bateriyası, eləcə də bir tank və KS topları o qədər, yəni bu qədər sadaladım, heç yəni bir bölməni atəşə tutsun. Orada təxminən əlaqəyə çıxdım ki, artıq vəziyyət pisdir, susturmaq lazımdır, mən tək bacara bilmirəm. Təbii ki, rabitədən cavab gəldi ki, işlər gedir, düşmən susturulacaq. Lakin sonra
Deməli D30 bateriyasının, düşmənin D30 bateriyasının atışını eşitdim. İnsan o deyirləri, məsələn, döyüş vaxtı o hiss edir. İndi bəzi insanlar danışır, döyüşçülər danışır. Həqiqətən də o hiss olur. Sanki o ateş açılan vaxtda bir neçə saniyə olur da. Ateşin səsini eşitirsən, təxmini bir 20 saniyə, 25 saniyə sonra mərminin düşməyi olur. Həmin vaxtda təsəvvürün sanki bir hiss keçirdim ki, yəni... Elə bir ki, bu mərmi kimisə, bu ateş kimisə götürəcək də, belə deyim. Və mən oradan təxliyə olundum. Füzuli xəstəxanalarından birinə təxliyə olundum və orada ayıldım. Orada ayılanda bilmirdim vəziyyət nədir, necə təxliyə olunmuşam, durdum, gəzmək istədim, gəzə bilmədim. Orada zabit olduğumu, bateriya komandiri olduğumu bildirdim, işimin nə olduğunu bildirdim, başa saldım ki, mən artilleriya bölməsiyəm, 40 əsgər, artilleriya bateriya komandiriyəm, 40 əsgərim var orada. Eləcə də mənim ateş dəstəyim kəsilib, ateş dəstəyi, bir artilleriya bateriyasının ateş dəstəyinin kəsilməyi düşmən üçün nə qədər xeyirdir, bizim bölmələrə nə qədər ziyandır. Bu haqda bir anlayış verdim ki, yəni buraxmırdılar həkimlər ki, səni bu vəziyyətdə buraxa bilmərik, sən köməksiz gəzə bilmirsən. İndi necə yadımdadır, yəni o emosiyalar bir hissdən yaranan bir sözdür. Mənim gəzməyim vacib deyil orada. Mənim gəzməyim vacib deyil, mənim düşüncəm, ağlım, döyüşü idarə eləməyim, verdiyim qərarlar vacibdir. Təbii ki, köməkli elədilər, səhəri gün artıq mən bölməm yerləşən yerə qayıtdım, ağrı kəsicilər verdilər. Təbii ki, ağrılar şiddətli idi. Belə deyim də, biz onsuz da orada... Daha çox ağrılı bir yaramızı sağalmaqdan ötürü biz orada can qoyurduq. Öz şəxsi ağrılarımız, canımızın ağrısı ikinci plan idi. Və döyüşə qayıtdım. Mən orada əskərlərimin sevincini gördüm. Açığı desəm, onları heç nəyə dəyişmək olmaz. Və əlbəttə ki, döyüşlərimizi davam elədik, daha çox ruhla. Və mən sizə deyim ki, həmin günü 250 mərmi atdıq biz. 250 mərmi, bu bir artilleriya bateriyasının böyük bir rəqəmdir. Yəni, o qədər o atış prosesi davam elədi ki, bizdə. Minamyotlar belə qızmışdı. Təhlükə var idi ki, mərmi partlaya bilər ülənin içində. Yəni, o dərəcədə istiliyi var idi. Düşmənə biz həmin istiqamətdə böyük itki verdirdik. Yəni, bir anlıq deyərdim də, qisasımı aldım, bir aqressiya var idi ki, yəni, bilirsiniz, mən xəstəxanada ayılmağım və yaxud da ki, düşmənin birdən-birə 6-7 bölməsinin mənə ateş baskınında 7 saat saxlamağı, ateş baskınında o uzun müddətdə qalmaq, bir daxilimdə bir acizlik sanki hiss edirdim ki, yəni bu vəziyyətə barışa bilmirdim. Yəni mən bu vəziyyətə düşməyimlə barışa bilmirdim. Taqut kəndinin yanındakı kənddir də. Bir xəbərləşdim mən. Gör hansı gözəlliklərimizə yerənib bu. Gözəlliklərə bax. Deməli, bir vəziyyəti danışım. Düşmənin kolonu var idi, KS topları var idi düşmənin. Toplarla deməli, bizim mövqeləri ateşə tuturdular, şəhid verirdilər bizə, yaralı verirdik. Onların atışı nəticəsində mən sizə deyim ki, o topları uzun müddət yəni biz nişanlamışdıq ki, vurmağa da, yəni koordinatları var idi. Tutduqları mövqeyə görə mi, yoxsa biraz çətinlik yaranırdı. Və günlərin birində məlumat gəldi ki, həmin istiqamətdə kolon gəlir. Və düşmənin ona yaxın avtomobili gəlmişdi həmin istiqamətdə. Kolon. Mən sizə deyim ki, ardıcıl o kolonu bir-bir-bir-bir biz maşınlarını bir-bir vurduq. O maşınların içi mərmi ilə dolu idi, şəxsiyyət var idi maşınlarda, ona yaxın maşın idi. Lakin bir maşın qaldı orada, o maşın necə qaldı? Mərmini atırdıq, ateş açırdıq. Sanki sağına düşürdü, soluna düşürdü, qabağa dalam, üstünə düşmürdü də. Biraz bu mənim əhvalımı körladı ki, bayaqdan neçə maşını vurmuşuq, özü də dalbadal tək atışla. Ancaq bu maşını vura bilmədik. Ən maraqlısı bilirsiniz nə idi? O bir gün qabağcadan biz erməni briqadasını qoyub qaçdıqları briqadaya getdik. Orada mən...
texnikanı, texnikama lazım olacaq, avtomobil texnikasına lazım olacaq, ondan sonra qurğularıma lazım olacaq hissələr falan, hər halda briqadada ehtiyatları var. Orada 66 dənə mərmi, indiyənəcən yadımdadır, 66 mərmi götürdük. Və ermənindən o vurduğumuz maşınlar da o mərmilərlə idi. Həmin o indi sadaladığım 8-ə 9-a yaxın maşın vurduq, həmin o mərmilərlə vurduq. Və bir maşını da ki, vurmaqda çətinlik çəkdi. Sonradan bir neçə dəqiqə keçəndən sonra komanda müşahidə məntəqəsinə məlumat verdim ki, onu müşahidədə saxlasınlar. Hər halda sursatı düşürmək istəyərlər, maşını götürüb aparmaq istəyərlər, imkan verməyə də. Və düzəlişlər eləyəndən sonra o maşını biz məhv elədik. Təsəvvür edin ki, həmin ərəfədə rabitə əlaqəsi sıradan çıxdı. Yəni, komandirin üstünə orada, bölmə komandirin üstünə böyük məsuliyyət düşür. Rabitə də Quliyev Xalətdin yaralananda rabitə sıradan çıxmışdı, qəlpə dəymişdi. Biraz çətinlik, arada çətinlik yaradırdı işlənməkdə. Rabitə əlaqəsi itəndə komanda müşahidə məntəqəsinəcən öz əsgərlərimi qoydum ki, mənə xəbər ötürsünlər orada, yəni artilleriyanın öz iş qaydası var. Səf şəklində düzdüm ki, xəbər çatdıra bilsinlər. Yenə də öhdəsindən gəldi, o maşını da vurduq. Ay, gözəl Şuşamız. Nə qədər ki, döyüşçülərin, vətənpərvər insanların qədrini bilən axsaqqallar, onların qeyrətini çəkən xanımlar və eləcə də bizi döyüşçüləri yolunu, öz yolu seçən uşaqlar varsa, bu millətə zaval yoxdur. Və qələbə bizimdir, müzəffər eləyən Allahın lütfünə şükürlər olsun. Şükür olsun bu günümüzə, şəhidlərimizə Allah rəhmət eləsin, qalanlara can sağlığı versin, qazilərimiz oldu, Kərimov Kamil, yoxdur indi bizlə. Bayramov Mehman, Eyvazov Fuad, Əl-Ələy Fuad, ondan sonra Əzimov İsrail, hanı Əl-Ələ, Əzimov İsrail, şəhidlərimiz oldu Bayramov Əli, Allah rəhmət eləsin, Hüseynzadə Fərid, Rüstəmov Amil, Allah rəhmət eləsin onlara. Qürurla kişi kimi, bu kişilər hamısı döyüşdü, düz deyə komandir həmişə narazı olan şeydir. Amma kişi kimi döyüşlüyəmiz. Bugünkü gündə ermənilərin təslim olduğu gündür. Bu yüngülvari, bu mərmiləri attıq, onları attıq. Sonra gördük ki, mərmi bizə nəyə yarayır. Oturub bu mərminin üstündə bu gözəl günü qeyd eləmək lazımdır. Düzdür, uşaqlar? Bugün ayın nesəsidir? Onu. Bugün gözəl gündür, tarixi gündür. Bu balaca bateriyada bu tarix yazanlardan, yəni tarixdə bir hərif də bu bateriyanın payına düşür.